Kirpi ve Türk'ün ağlı. Biri var idi, biri yoxdur. Bir dənə ağıllı kirpi ilə hiyləcə bir tülkü var idi. Kirpi ilə tülkü bir-birləri ilə dost idilər və uzun illərdir birlikdə yaşayırdılar. Onlar hər gün Məlik Məmmədin dininə girib, onun bir toyuğunu oğurlayıb, qarınlarını doyururdular. Günlərin bir günü Məlik Məmməd onları tərə durdu. Dinin qarşısına dərin bir çuxur qazdı. Çuxur görünməsin deyə üstünü də çör-çöplə örtdü. Gecənin yarısı tülkü ilə kirpi yenə toyuq oğurlamaq üçün gəldilər. Gizlicə qapıya yaxınlaşmaq istəyərkən ikisi də çuxura düşdü. Tülkü ilə kirpi Məlik Məmmədin bu hiləgərliyinə məətəl qaldılar. Çuxurdan çıxmağın imkanı yoxdur. Artıq nə eləmək olar? Çox fikirləşdilər, amma fikirləşməyin də faydası yox idi. Çünki çuxur çox dərin idi. Kirpi dedi: "Belə olmaz dostum. Sən məni ağzına al, qaldır çuxurdan yuxarıya at. Mən yuxarıya çıxdıqdan sonra iplə səni çəkib çıxararam." Tülkü razılaşdı və kirpini ağzına alıb var gücü ilə yuxarıya atdı. Kirpi çuxurdan çıxdıqdan sonra tülküyə: "Sağ ol dostum, salamat qal" deyib çıxıb getdi. Tülkü məətəl qaldı. Kirpinin nə üçün belə etdiyini başa düşmədi. Artıq səhər də açılırdı. Tülkü çuxurdan çıxa bilmədi. Bir az sonra Məlik Məmməd gəlib onu görəcəkdi. Tülkü biraz fikirləşdikdən sonra: "Dayan hələ, bəlkə bu Məlik Məmmədi aldadım" deyib ağzını əydi. Özünü ölülüyə vurdu və arxası üstə yatdı. Bir az sonra Məlik Məmməd gəldi. Baxdı ki, çuxurda ölü bir tülkü var. Məlik Məmməd sevinərək: "Hə, tələyə düşdünmü hiyləgər? Gəbərdinmi donuz? Neçə vaxtı mənim toyuqlarımı yiyən sənsən. Demək indi mən də sənin xəzindən paltuma yaxalıq vuraram" deyib tülkünün quyruğundan tutdu. Onu çuxurdan çıxartdı və atdı. Tülkü çuxurdan çıxan kimi sıçrayıb qalxdı. "Sağ ol Məlik Məmməd, paltuna yaxalığı bir də çuxura düşdüyüm zaman vurarsan" deyib dağa tərəf qaçaraq gözdən itdi. Məlik Məmməd tülkünün arxasınca baxa-baxa qaldı. Bu bəladan xilas olduqdan sonra tülkü dağlarda uzun müddət gəzib dolandı. Bir gün səhər dağın ətəyindən keçərkən köhnə dostu kirpi ilə qarşılaşdı. Tülkü xoruzlanaraq ona dedi: "Belə dostluq mu olar? Sənin dostluğun bu idi?" Kirpi cavab verdi: "Çox qəribəsən dostum. Nə oldu? Orada sənə necə kömək eləyə bilərdim ki?" Tülkü çox qəhrəbləndi və dedi: "Sənin kimi dostum olmaqdansa olmasa yaxşıdır." Kirpi dedi: "Sən olmasaydın mən o çuxura heç vaxt düşməzdim." İkisi də ayrılıb hərə bir tərəfə getdi.